Ermənistan silahlı birləşmələrinin və qeyri-qanuni erməni silahlı dəstələrinin mülki təyinatlı infrastrukturdan hərbi məqsədlər üçün istifadə etməsi növbəti dəfə aşkar olunub və bununla əlaqədar Müdafiə Nazirliyi məlumat yayıb. Lokal xarakterli antiterror tədbirlərindən sonra Qarabağ İqtisadi rayonunda tərk olunmuş tikililərə baxış zamanı bu obyektlərin silah sursat ambarı kimi istifadə olunduğu müəyyənləşib. Aşkarlanan silah və sursatla dolu yeşiklər, müxtəlif tipli qumbara atanlar üçün mərmilər, karnet tank əleyhinə raket kompleksinin idarə olunan raketləri, hərbi geyim dəstləri, zirehli dəbilqələr müsadirə olunub. Və bundan əlavə Müdafiə Nazirliyi tərəfindən Xocalı rayonu ərazisində tərk olunmuş dayaq məntəqəsinin görüntüləri də təqdim olunub. Müdafiə Nazirliyi lokal xarakterli antiterror tədbirləri başa çatdıqdan sonra müsadirə olunmuş döyüş texnikası, silah və sursatların sayını açıqlayıb. Siyahıda 909 atıcı silah və qumbara atan, 47 artilleriya silahı, 226 HM vasitəsi, 22 zirehli texnika və digər hərbi vasitələr var.